Salam dostlar, hər bizi xoş gördük yenidən. Rus kanallarına bağlı komentarlar daha çox gəldiyi üçün mən Rus kanallarına bağlı növbəti videomu yenə sizləri bugün çəkmək istəyirəm. Deməli dostlar, növbəti əvvəlki daha doğrusu videolarımda mən Express AM22-ni göstərdim. Ondan qabaq Azerspace-də olan Rus kanallarını göstərdim. Bugün dostlarımızdan suallar verirlər ki, Yamal 402-də, yəni 55 dərəcədə olan Rus kanallarından, yəni mümkündürmü baxmaq? Əlbəttə ki, mümkündür və sual verirlər ki, burada hansı kanallar var? Mən ilk öncə göstərdim ki, mən Express AM22-də, yəni məsələn burada baxa bilərsiniz. Express AM22-də 22-yə yaxın kanal var. 22-yə yaxın kanal var. Biz indi sizinlə birlikdə deməli Sputnik-a daxil oluruq və burada Yamal 402. Gördüyünüz kimi deməli biz burada Türksat-ın qabağında göy işarə var, Azerspace-in qabağında göy işarə var, Express AM22-nin də qabağında göy işarə var. Bu deməkdir ki, bizdə ancaq bu kanallar göstərir. Mən indi burada Yamal 402-ni işarələyirəm. Gördüyünüz kimi siqnal səviyyəsi 70-dir, superdir, hətta yaxşıdır. Və ancaq Yamal 402 üzrə axtarış edirəm. Bir daha qeyd edirəm ki, Yamal 402-də hər hansı bir frekans bilməyə ehtiyac yoxdur. Biz axtarışda bunu avtomatik eləyirik. Özü avtomatik olaraq frekansları əlavə eləyir. Axtarış eləmək üçün bunun üzərinə sol tərəfdə gördüyünüz kimi göy işarı, quş qoyduqdan sonra orada ancaq bu üzrə axtarış elə, bütün Sputnik üzrə axtarış eləməyə ehtiyac yoxdur. Bunun üçün biz nə edirik? Pultumuzun üzərində qırmızı knopkanı basırıq. Necə ki, sol tərəfdə görürsünüz, yazıb ki, ancaq bu üzrə axtarış elə. Belə bir mənzərə ortaya çıxır. Burada müxtəlif seçimlər var. Hamısı açıq kanallar və pulsuz kanallar. Məsləhət deməli, siz bunu seçəcəz. Pulsuz kanallar göstərəcək məsləhət bilmirəm. Çünki pulsuz kanal Yamal 402-də maksimum 8 dənədir, olsun 10 dənədir. Amma pullu kanalları da seçib, pulsuz kanalları seçməmək olmaz təbii ki. Ona görə də biz alternativ variantı, ən yaxşı variant olan hamısını seçirik, video, TV kanalı seçirik kanal olaraq. Burada TV Plus Radio da var, yəni kimə necə rahatdır, kim necə istəyir elə seçə bilər, amma biz kanal axtarıq deyə kanal seçirik. Set VoIP Poisk, internet üzərində axtarış mənası yoxdur, ancaq o Türksatda işləyir hal-hazırda. Ona görə də biz bunu sönülü saxlayırıq və bayaq qeyd etdim ki, məsələn, bunu belə söndərsək, biz Yamal 402-də gərək girib bir-bir frekanslar yazaq. Biz də frekansları bilmədiyimizə görə, yazıb vaxt itirməmək üçün biz bunu avtopoisk eləyirik, özü bir-bir frekansları əlavə eləyir. Necə ki, məsələn, mən indi hal-hazırda sizin qarşınızda baxıram. Frekansları mən yazmamışam, özü indi bir-bir baxın, birinci frekansı yazdı və bu frekans üzrə axtarış kanalı axtardı, tapa bilmədi, ikincini yazdı, tapa bilmədi. Artıq dördüncü frekansı özü əlavə eləyir avtomatik, hansı ki, Yamal 402-də var. Və dalğaya görə axtarır, tuta bilsə əgər kanalları görsədir, tuta bilməsə görsətmir. Yəni, özünüz gördüyünüz kimi orada bir-bir frekansları özü əlavə eləyir. İndi burada da pullu kanallar çıxacaq. Pullu kanallar deyəndə ki, daha doğrusu pullu deyil, qarşısında dollar çarəsi var. O kanallar ki, hansı ki, biskodla işləyir. Hal-hazırda 4 kanal tapıb, deməli TNT kanalı, TNT kanalı. Biskotsuz görsədir, 18 kanal tapdı. STS, STS Love, Home, Damaşni kanalıdır. Çox kanaldır, maraqlı filmlər gedir orada. STS Plus 2, STS-dən STS Plus 2-dir, STS Love 0-dir, STS Plus 2-dir. Onların nə fərqi var? 0, yəni ki, hal-hazırda olan vaxtıdır. Yəni ki, hal-hazırda bizdə saat 5-dirsə, məsələn, əgər. Orada da 5-dir. Siz STS 0, STS Love 0-a, məsələn, saat 5-də baxırsınız. Amma STS Love Plus 2 artıq saat 7-ni görsədir, yəni 2 saat qabağı, 2 saat qabağını görsədir ki, 2 saatdan sonra bu olacaq. Yəni, əgər siz hansısa bir serial qaçırtmışsınızsa, bir kinonu qaçırtmışsınızsa, yəni bu üzrə də baxa bilərsiniz. 18 kanal tapdı, 18-dən artığı məncə tapmamalıdır, çünki Yamal 402-də kanalların sayı ilə də çox deyil, məndə 55 dərəcədə də elə 18 dənədir. Deməli, dollar işarəsində olanların qabağı, hansı ki dollar işarədə olar, hamısı biz kodlandır. Mən bununla biz kodları haradan tapa bilərsiniz və s. bununla bütün hamısını komentarilərdə qeyd eləyəcəm. Oradan götürə bilərsiniz. Videonun aşağısında da qeyd eləyəcəm hər ehtimala qarşı. Bütün biz kodlar işləkdir. Bu axtarış bitdikdən sonra mən artıq biz kodları daxil etmişəm. Bütün biz kodlar işləkdir. İndi mən onu görsətmək üçün bu qutarandan sonra da kanalları bir-bir sizinlə bir yerdə yoxlayaq.
Və siz də onun şahidi olun. Adətən dostlar deyir ki, biz kodu mən yazdım, işləmədi. Ola bilər ki, başqa bir problem olsun. Siz onu kommentariyada yazın. Mən maksimum şəkildə çalışacağım ki, sizə cavab verim. Cavab verməsəm belə, əmin olun ki, qısa müddət ərzində ya mən sizə video çəkirəm bununla bağlı. Çünki kommentari sayı bir mövzu ətrafında daha çox olduqda, mən başlayıram onunla bağlı video çəkim ki, biri var 30-40-50 adama bir-bir cavab verim, izah eləyim. Bir də var ki, onunla bağlı kommentari, daha doğrusu video çəkim, o daha effektli olur. Deməli, gördüyünüz kimi dostlar, bayaqlar kanalların sayı bu qədər idi. İndi də... Deməli, bu kanallarda əlavə elədi. Çö kanalı, STS kanalı, bir-bir yoxlaya TNT kanalı onsuz da göstərəcək. Çünki bu dolu, biz kodu yazmağa ehtiyac yoxdur, TNT kanalı göstərir. Daha sonra TNT Plus 2-dir, yoxlamağa dəyməz, o da göstərir. Daha sonra bunu yoxlayaq, biz kod istəyir və biz kod məndə var, bəli, var deyə görsəlir. Bu da 2 saat əvvəl olan kanaldır, sonra olan kanaldır. STS kanalını da yoxlayaq, STS kanalı, bəli, STS kanalı da görsədir. STS Plus 2 də qalsın, Home 0-ı da yoxlayaq. Bəli, gördünüz kimi Home 0-ı da görsədir. İkiləri də yoxlayaq, sonra deyərsiz ikiləri yoxlamadı, görsətmir və s. 2 də görsədir, STS. STS Love kanalına qeyd edəyim, 0 olan biz kod istəyir, amma Plus 2 biz kod istəmir, bəli, biz kod istəmir. Bu cür də baxa bilərsiniz. Daha sonra test kanalları hal-hazırda hal-hazırda testdir, yəni orada heç bir yayım getmir. Bir də ki, bu kanallar var, Lifestyle kanalları, TV kanalları var. Burada adətən ancaq lotereya oyunları gedir. Bunların da əgər biz kodunu istəsəz, onlar da var, onlar da aktivdir, onlar da qeyd eləyərəm. Amma ən çox soruşulanlar bu kanallardır ki, burada filmlər gedir, maraqlı proqramlar gedir. Bəli dostlar, videomuz bu qədər. Bununla bağlı hər hansı sual olan, kommentarda qeyd etsin. Çalışacağım yeni videolarla qarşınızda olun. İzləmədə olun, kanalı izləyin ki, məsələn, kanalı izləyin ki, daha yeni videolardan xəbəriniz olsun. Çünki bu Ren TV kanalı, məsələn, ən çox soruşulan kanallardan biridir Ren TV kanalı. Burada mən görsədim, hal-hazırda o görsətmir. Yayımı dayandırılıbdır, mən onu buradan silməmişəm. Çünki saxlayıram ki, yayımı dərhal bərpa olan kimi mən onu sizinlə bölüşüm. Daha doğrusu, April kanalı var, indi o burada çıxmadı, onun frekansını ayrılara bilib, axtarmaq lazımdır, onunla bağlı video çəkirəm. Amma məsələn, Ren TV kanalıdır, April kanalıdır və s. bu kanalların hal-hazırda yayımı dayandırılıb, yayımı bərpa olan kimi xəbərdar olmaq istəyirsinizsə, kanalı izləyin, paylaşın, like eləyin ki, mən maksimum əlindən gələn köməkliyi sizə eləməyə çalışıram. Sizdən də yəni videonu bəyənmənizi xahiş edirəm ki, mənə də bu necə deyirlər, siz bəyəndiksə, paylaşdınızsa, daha çox kommentar yazsa, mənə də daha həvəs gəlir, daha da sizlərə daha da çox kömək olmaq üçün daha çox video çəkməyə çalışıram. Ona görə də bu aralar tam içindəki evdəyik, sağlamlıqla əlaqədar olaraq hamınız evdə qalın. Bu cür maraqlı kanallar əlavə eləmək üçün mənim videolarıma baxın, televizorunuzda düzəldin. Hamınızı yaxşı sehirlər arzulayıram, sağlam qalın, evdə qalın, özünüzə yaxşı baxın dostlar. Hər hansı bir sualınız olsa cavablandırmaq hazıram. İzlədiyiniz üçün bir daha hamınıza təşəkkür edirəm, çox sağ olun.